Değerli izleyiciler, her birinizi salamlayıram. Size təqdim edeceğim torpaq sahəsi ve torpaq sahəsinin daxilində olan ev hal-hazırda Xəzər rayonu Şüvalan qəsəbəsində yerleşir. Şüvalan qəsəbəsindən prestijli ve yüksek infrastrukturaya malik olan ərazisində yerleşen torpaq sahəsi 12 sotdan ibarətdir. Ve 12 sotun içinde meyve ağacları, farklı meyve ağacları ekilib, su nasosu quraşdırılıb. Yani ışık su, ışık gaz daimidir, su isə hayatta olan nasosla deməli, istifadə olunur. Bundan əlavə olarak hayatta 3 mertəbəli bina dikilib, yani padmayaqdır, yani tam təmir değildir. 3 mertəbəsi var, 5 otaqdan ibarətdir. Ümumi sahəsi 270 kvadratdır. Yol və ərazi olaraq torpaq sahəsinin və evin yerləşdiyi ərazi dənizə yaxın ərazidədir. 700-800 metr məsafə deməli dənizə qədərdir. Yeni salınan ərazi deyil, yəni kommunikasiya cəhətdən çox geniş inkişaf edib, birbaşa deməli evə və torpaq sahəsinə qədər asfalt çəkilir. Qiymət startdır. Torpağa baxış keçirdikdən sonra qiymət məsələsini müzakirə edəcəyik. Sənədlər həm torpağın, həm də ki evin sənədləri deməli çıxarışdır, kupçadır. Salam dəyərli izləyicilər. Bugün sizə təqdim edəcəyim torpaq sahəsi və torpaq sahəsinin içində olan ev Şüvalan qəsəbəsindədir. Torpa sahəsi 12 sotdan ibarətdir. Gördüyünüz kimi torpa sahəsində fərqli-fərqli meyve ağacları əkilmişdir. Bar verən meyve ağacları vardır. Və əlavə olaraq ev tikilib, 3 mərtəbəlidir və padmayaqdır, yəni təmirsizdir. 5 otaqdan 270 kvadrat metrdən ibarətdir. Bir sanitar qovşağı var. Hər tərəf hasara alınmışdır. Torpaq əkinçilik üçün, bağ salmaq üçün münbit bir şərait yaradılmışdır. Əlavə olaraq evin birinci mərtəbəsində qaraj var. Yəni maşın saxlamaq üçün qaraj. Və gördüyünüz kimi su nasosu da fəaliyyət göstərir. Qaz, işıq, su daimidir. Sənədləri çıxarışdır, kupçadır. Qiymət məsələsinə gəldikdə, torpaq sahəsinə və evə baxış keçirdikdən sonra müzakirə oluna bilər.